Salam, hər vaxt xeyir olsun. Masazır qəsəbəsində 569 yolunda belə bir 4 otaqlı, kupçalı həyət evi satılır. Hazırda evin həyətindəyik. Gördüyünüz kimi bu həyətidir. Trapı var. Rahat 2 maşın girə bilir. Zirzəmisi qoyulub. Biz daxil oluruq evə. Yəni 2 mərtəbədən ibarət. Birinci mərtəbədə mətbəxdir, sanitar qovşağıdır. Bura sanitar qovşağı, bura mətbəxdir. Bir də bir otaqdır. Yəni torpağın kupçası var. Biz daxil oluruq ikinci mərtəbəyə. İkinci mərtəbə sanitar qovşağıdır. Uşaq otağıdır. Gördüyünüz kimi döşəməsi laminatdır. Komisten yerləri qoyulub. Yataq otağıdır. Bu da qonaq otağıdır. Qonaq otağından eyvana yolu var. Qupçalıdır. Start qiymət 75 min. İndirim olacaq. 4 otaqdan ibarətdir. Diqqətinizə görə çox sağ olun. Kanala abunə olmayı unutmayın.